Arif Hüseynzadə adına 20 nömrəli məktəbdə, liseydə 5-ci Respublika fən müsabiqəsi qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Mərasimdə Təhsil Nazirliyinin aparat rəhbəri Muxtar Məmmədov, Təhsil İnstitutunun və Bakı Şəhər üzrə Təhsil İdarəsinin əməkdaşları, Təhsil Nazirliyinin yanında İctimai Şuranın üzvləri və digər qonaqlar iştirak ediblər. Tədbirdə çıxış edən Muxtar Məmmədov ölkədə istedadlı uşaqların müəyyənləşdirilməsi, onların akademik potensiallarının inkişaf etdirilməsi istiqamətində görülən işlərdən söz açıb. O bildirib ki, fən müsabiqələrinin keçirilməsində əsas məqsəd istedadlı uşaqların aşkar olunması, şagirdlər arasında sağlam rəqabət mühitinin yaradılması, aşağı sinif şagirdlərinin müxtəlif fənlərə olan marağının artırılması, onlarla məqsəd yönlü işlərin aparılması və olimpiadalara hazırlıq mərkəzinə cəlb olunacaq şagirdlərin müəyyən edilməsindən ibarətdir. Daha sonra müsabiqə qaliblərinə diplom, medal və hədiyyələr təqdim olunub. Tədbirdə həmçinin nailiyyətləri ilə seçilən 25 ümumi təhsil müəssisəsinin rəhbərliyi də təltif olunub. Qeyd edək ki, 5-ci Respublika fən müsabiqələri riyaziyyat, fizika, kimya, biologiya və informatika fənləri üzrə 6-7 sinif şagirdləri arasında 2 mərhələdə keçirilib. Müsabiqələrin rayon, şəhər mərhələsində 22.000-dən çox, final mərhələsində isə 5.000-ə yaxın şagird iştirak edib. Müsabiqənin nəticələrinə əsasən ümumilikdə 151 nəfər qalib elan olunub. Onlardan 25 nəfər qızıl, 50 nəfər gümüş, 76 nəfər isə bürünc medal qazanıb. 261 nəfər şagirdə isə yüksək nəticə göstərdiklərinə görə həvəsləndirici sertifikat təqdim olunub.